Azərbaycanın tarixini, incəsənətini, ümumiyyətlə unudulmağını istəmədiyimiz hər mövzunu unutdurmamağın yolu onu uşaqlara təbliğ etməkdir. Elə Azərbaycan Respublikasının Prezidenti yanında Bilik Fondu da bu məqsədlə Kitab-ı Dədə Qorqud Şagirdlərin Gözü ilə adlı sərgi təşkil etdi. Ölkə başçısı Cənab İlham Əliyevin Kitab-ı Dədə Qorqudun aşkarlanması, alman dilində nəşr olması, tərcümə olması, nəşr olmasının 200 illiyi ilə əlaqədar imzaladığı sərəncam işığında sərgi keçiririk. Ümumi Respublika sərgisinin açılışı oldu. Azərbaycanın müxtəlif bölgələrindən 30-dan çox rayonu əhatə edən kənd, qəsəbə, qaçqın məktəbləri də bu sırada var. Şagirdləri bizim sərgiyə qatılıblar. Sərgidə şagirdlərin Kitab-ı Dədə Qorqud dastanının motivləri əsasında çəkdikləri 120-yə dək rəsim əsərləri və əl işləri nümayiş olundu. İştirakçılar sərgiyə paytaxtla yanaşı Respublikamızın müxtəlif bölgələrindən qatılırdılar. Təşəkkürnamə aldıqları üçün isə xeyli həyəcanlı və sevincli idilər. Bilik fonduna təşəkkür edirəm, mənə təşəkkürnamə verdilər. Sevinirəm. Çox sərgilərə getmişəm və həmin sərgilərdə də yer tutmuşam. Burada da yer tutmuşam və ona görə də mən çox şadım. 2 ildir rəsim ilə məşğul olam. Mən çox şadam ki, diplom aldım. Buradakı tədbir çox xoşuma gəldi və şəklini də çox bəyəndirdi. Buna görə hər kəsə təşəkkürümü bildirirəm. Sərgidə onu da öyrəndik ki, bu tədbirlərin davamlı olması nəzərdə tutulub. Bu ideyanı Gənclər adından bəyənir və uğurlar deyirik. Sərgi, bugün biz yaxın günlərdə bu sərgini müxtəlif bölgələrdə səyyar şəkildə nümayiş etdirəcəyik. Bu, eyni zamanda da Qaxda və Oğuzda Bilik Fondu tərəfindən təşkil olunmuş, artıq fəaliyyətə başlamış bilik evlərində də baş tutacaq. Mən buradakı iştirakçıları da ora dəvət edirəm.